Əsəbləşəndə fərqin gözündə görünməyəsən, yəni. İlim ilim itmək lazımdır o da. Ruslan, sən heç qorxan adama oxşamırsan ha? Yaxşı, bəs başı həmişə qeylüqalda olan şoy əhli ilə münasibətləriniz necədir? Şu xalq artisti Faiq Ağayevlə biz bir müddət küsül olduq, ondan sonra barışdıq. Elə bizim verilişdə barışdıq, bizim prodüser Tural Nazgül ilə barışmışdıq. İncili olmuşdu bir ara, Nahtavan Əbibi ilə çox küsülü olmuşam. Sonra kim olub? Nədir şikayətlər? Deyirlər, olduğu kimi vermişsiniz, yoxsa olmuşsunuz? Yox, olduğu kimi vermişsiniz söhbəti, Atövü Magazin onlarla verişində ola bilməz. Sadəcə bizim müğənnilərin çoxu düşünür ki, 40 dəqiqə danışırsa, 3 dəqiqəli sujetdə 40 dəqiqəni sıxışdırmaq lazımdır. Bu normal deyil, yəni bu bütün dünyada magazin anlayışı var, bunu təqdim etməsi var. Hansı fikri lakonik şəkildə izah eləyə bilmirlər deyə əksəriyyəti. Ona görə bəzən gileylənirlər.